start götürən Bakı 2017 Ümumxalq Səyahət Turu bugün Gəncəyə çatıb. Su mərasimində piyano və skripka həvəskarı Aysu Salahova, Azərbaycan Respublikasının əməkdar bədən tərbiyəsi və idman xadimi İlçin Zeynalov və sərbəst güləş üzrə olimpiya çempionu Toğrul Əskərov tərəfindən göldən səhəngə su doldurulması ilə nümayiş etdirilib. Daha sonra su səhəngi axşam keçirilən su festivalında təqdim edilib. Qeyd edək ki, Bakıdan səyahətə başlayan səhəng 12 may tarixində Bakı Olimpiya Stadionunda baş tutacaq. Açılış mərasiminin bir hissəsi olacaq. Oyunlarda müsəlman ölkələrindən gələn idmançılar yarışın 10 günü ərzində öz ölkələrinə 20 müxtəlif idman növü üzrə 23 kateqoriyada Bakıda yerləşən 16 müasir yarış meydanlarında təmsil edəcəklər. Azərbaycanın paytaxtı Bakı şəhəri 2013-cü ilin iyulunda Ciddədə İslam Həmrəyliyi İdman Federasiyasının baş assambleyasında oyunların ev sahibliyinə layiq görülmüşdü. Şalə Bayramlı, İlham Məmmədzadə, Səs TV, Gəncə.